Bu evdə yaşayırsınız? Bir də deyək, yaxşı, çəlmirəm, yaxşı. Narahatım. Bu evdə yaşayırsınız. Aha. Sonra başqa adam var burada? Başqa adam var, problemli adam var burada? Fatma. Haradadır? Burada kimsə yaşayır bu evdə? Başqa kim var burada? Sən çəkmirəm. Çəkmirəm. Yox, narahat olma. Mən divarı çəkəcəm buranı. Deyə, bax, buranı çəkirəm. Bax, evin aradır. Buradır. Belə dur. Bax, burada yaşayırsan. Bax, hamı da hazırlıq görübdür. Bax, görürsən, köçmək istəyirlər. Bax, mən indi keçəcəm o tərəfə. Keç. Çəkməyəcəm, bax, narahat olma. Adını familiya deyək. Bax, buradadır. Hə. Danış, nədir problemin? Adı familiya deyək, adını familiyanı. Necə bu Fatma? 25 kim qızı? Famil qızı. Sonra pul alırsa, nə qədər alırsa? 22 manat. Mən 1993-cü ildə mən burada görmüşəm bu insanları, burada da yaşayıblar, faktı da yaşayıb. Bu nədir, nə problemdir, mən baş etsəm. Burada yaşayanlara, burada yaşayanlara, yaşayanlar problem içindədir, yaşamayanlar da hamısı ev alıb gedir və belə tərsinə gedir burada. Bəli, bəli. Mənə gəldim nazirin qəbuluna, Nazir kimdir? Nazir Rövşən müəllimi. Rövşən müəllim qaçqı və məcburi köçürülən işlər dövlət komitəsinin sədri. Cənab sədri Rövşən Rzaevində qəbulunda olubdur. Dedi ki, bu komissiyaya yollayacağım. Özüm də dializ xəstəsi olmuşam. Siz? Bak, görsən, səsim də batır. Həyəcanlarla əsəbləşirəm, səsim də batır. Özüm də xəstəyəm. Bax, iynəmə, bax, dərmanlarıma bax, elələ gəl, gəl onlar. Aydındır, aydındır, deyə görürəm. De. Onlar deyil. Bax, bir belə mən İranla dərman gətirib. Elələ, onu tök yerim, tök yerə. Yo, yerə niyə töksən, az şey töyməyin. O oğlan kimdir? Burada yaşayır, siz nə yaşayır? Bu bacım, qardaşımın oğludur, mənim yanımda qalır da. Kimin, qardaşının adı nədir? Arif Doyum var. Hə. Bax, bir elə dərmanlardır, onun hamısı mən içirəm. Zərəb, Rövşin müəllim də dedi ki, bir həftəyə göndərəcəm kəmsiyə. Bax, bunların hamısı mənim dərmanlardır. Aydın, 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 hə, deyək. Rövşin hamısı. Aydın, problemi nədir? Problemim beşinə, mən Rövşin müəllimin göndərdiyi adamı göstərirəm. Gəlsin mənim şəraitimə də baxsın. 25 ildir burada yaşayıram, gəlsin görsün ki, harada olmuşam mən. Harada mənim evim, eşiyim var. Kişilər bu dəqiqə ev ala bilmir. Bir xəstə qadın nətər ev ala bilər? İndi faktik olaraq müraciət eləmişsiniz də qaçqınma məsələsi. Eləmişəm. O dedi ki, komissiyaya yollayacaq. Bax, hər cürdə şəraitim. Füzuli rayonunun icra hakimiyyətindən nümayəndə gəlib sizin bu problemlərlə maraqlanıb. Heç kim də maraqlanmayıb. Heç kim gəlib baxmayıbdı. Mən xəstəyəm, mam. Əslində qalsam mənə hamı yardım eləməlidir. Hökumət yardım eləməlidir. Mənə nə yardım elənir, nə bir şey elənir. İndi sizin probleminiz odur ki, sizin mən heç yardım zəhmət burada sənə nə qədər adam köçürülüb? Buradan 100 neçə ailədir köçürülüb, 11 ailə qaldı. İndi mən sizə bir söz deyim də, bu mənə çox bu sual mənə çox qaranlıq gəlir. Həm informasiyalar deyirlər. Sizin məcburi köçkün, burada yaşamayan insanlara ev verilməyə barədə məlumatınız var yoxsa yox? Yox, məlumatımız yoxdur. Hələ ki gözləyirik. Heç kim yoxdur. Yəni, yox, o barədə demirəm. Kimlərəsə ev etiraz eləmir, yəni özünüz özünüzə sual verirsiniz ki, ala, mən qaldım burada 90 üçün. Və mən deyirəm ki, 25 ildir mən burada gələndə, bu binanın hamısı, bax, bu 23 ailənin, hələ buradan danışıram, 5 növlə hamı getdi, ev aldı, məndən sonra gəldi, hələ mən buradayam. Bir daha da bildirmək istəyirəm ki, qaçqın və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsinə və işğal olunmuş rayonların icra hakimiyyətlərinə. Biləsiniz ki, Kooperasiya Kollecində əksəriyyəti nə mən tanıyanların hamısı dövlətçiliyi var, dövlətimizi dəstəkləyir. Cənab Prezident İlham Heydarov Əliyevi dəstəkləyirlər. Hörmətli Mehriban xanımın məcburi köçkünlərə olan qayğısını hiss edirlər. Sadəcə olaraq kimlərsə buradan istifadə edir, baba Aliyə, baba, bir daha dinləyin, familiyanız deyil. Necəb Fatma, famili qızı. Necəb baba, Fatma, famili qızı. Aydın oldu. Kooperasiya Kollecin 5-ci mərtəbəsində yaşayırlar. Baba, bu insanlar... Baba, bu yiyidən, qoxdan hamı köçüb, toz torpaq, hamısı toz torpaq, zir, zibil. Mən də xəstə adamım, boğulam, burada qala bilmirəm. Ağza qanat, mürçək, titilib zir. Tökülüb gedənlərin tökülən zibilləridir. Mən nətər yığışım? Buraların hamısı köçüb. Hə, köçüb. Buraların hamısı köçübdür burada. Köçübdür. Aydındır. Bax,
Bu 23 ailənin içində 3 nəfər qalıbdır. Aha. Aydındır. Yəni ki, narahat olmayın, sabahlara çatdırılacaq hamısı, kimlərə lazımdır çatdırılacaq. Buranın problem, yəni ki, bir həftəyəcən komissiyaya yollayacaq. Yəqin ki, cənab sədrə düzgün informasiya vermirlər. Tam əminliklə deyirəm. Mən tam əminliklə deyirəm, düzgün informasiya verirmi? Cənab sədir, baxal hazırda da bax. Yataqxana bu vəziyyətdədir. İnsanlar qalıb çıxılmaz vəziyyətdə və ikinci səfər bunlara məcburi köçkün həyatını yaşatmaq məqsədə uyğun deyil. Çünki dövlətçiliyimiz var. Bu dövlətçiliyin də inşallah Quran, insan, ulu öndərimiz Heydar Əliyev olubdur. Ulu öndərimizin bizə göstərdiyi yol bütün məcburi köçkünlərə. Heç kim kəsib edəməyəcək, narahat olun. Bizə Heydar Əliyev sağ olsaydı. Cənab prezidentimiz var. Ulu öndərimizin yolunu bizə davam elətdirən cənab prezidentimiz var, komandası var, var olsunlar. Hörmətli Mehriban xanım var olsun, narahat olmayın. Onlar sağ olsunlar. Bax biz ölkəmizdə bax belə gözəl təşəbbüslər yedir. Məcburi köçkünlərin problemi bizim Mehriban xanımın bundan xəbəri yoxdur. Bizim Qarabağa inşallah bu yaxınlarda da köçəcəyin də, gedəcəyin də sadəcə olaraq ailələrimizi, balaca körpələri çöldə qoymaq bir məqsədə uyğundur. İnşallah. Əllərim şif, yeriyə bilmirəm. Əllərim bax gör nahatadır. Narahat olma. Çünki mən buranı çıxıb düşə bilmirəm. Sabahlar bilirsiniz də, Qaçqınla Məcburi Köçkünlər Dövlət Komitəsində qəbuldur da biləsiniz. Oldu. Gecəniz xeyirə qalsın.